hem gövhere hem mercine. Lənkəran dörd bir tərəfdən meşələrlə əhatə olunmuşdur ki, bu da şəhərə xüsusi gözəllik verir. Lənkon talışca leynə, len, qamış, kon, kaun evlər deməkdir. O dövrdə hətta 20-ci əsrin əvvəllərinə kimi buradakı evlərin üstü, çəpəri, bəzən divarları da qamışdan olduğu üçün qamış evlər adlanmışdır. Həm də bu ətraf rayonlarda sonu talışca kon, Azərbaycanca kəranla bitən yer adları çoxdur. Bu diyarın zəngin flora və faunası var. Talış dağlarında bitən nadir və endemik ağaçlar bütün dünyada məşhurdur. Deyilənlərə görə İran şahı Nadir Şah 1747-ci ildə Lənkərana gəldikdən sonra Səfəvi nəslindən olan Seyid Abbas Nadir Şahın fərmanı ilə Talışın hakimi elan edilmişdir. Elə həmin ildə də buranı möhkəmləndirmək məqsədi ilə dairəvi qalanın inşasına başlanmışdır. Sonradan Nadir Şahın ölümündən sonra Seyid Abbas xan öz müstəqilliyini elan etmişdir. Lənkəranın dayaq məntəqəsinə çevrilmiş qala 1869-cu ilə kimi burada baş verən müharibələrdə müdafiə məqsədi ilə istifadə edilmişdir. Rus qoşunlarının işğalından sonra ümumi qala divarları dağıdılmış və qala 1970-ci ilə qədər həbsxana kimi istifadə edilmişdir.